Hürmetli Canab Başnazir, hürmetli kardeşim, hanımlar ve canablar, Azerbaycan'a hoş gelmişsiniz. Mən çok şadım ki, aziz kardeşim Azerbaycan'da seferdedir. Bizim münasibetlerimiz iki kardeş ülke arasında olan münasibetlerdir. Bizim başnazirle temaslarımız müntezemdir. Biz ötən il iki dəfə görüşmüşük müxtəlif beynəlxalq tədbirlər çərçivəsində və mən minnətdaram ki, Cənab Başnazir mənim dəvətimi qəbul edib və ölkəmizə rəsmi səfərə gəlib. Ölkələrimiz arasında münasibətlər, birgə tarix, mədəniyyət, din, həmrəylik və qarşılıqlı dəstək üzərində qurulub. Biz Pakistana minnətdarıq ki, işğal dövründə Azərbaycana dəstək veribdir və 44 günlük vətən müharibəsi zamanında bizə güclü dəstək göstərib. Pakistan Ermənistanla diplomatik münasibətlər qurmayan ölkədir və bu məhz işğal səbəbindən baş vermişdir. Bu isə qardaş ölkə mövqeyidir. Buna görə mən minnətdaram. Bugün mən Cənab Başnazirə məlumat verdim. Hazırda gedən danışıqlar ilə bağlı Azərbaycan və Ermənistan arasında sülh sazişi üzərində və bu sazişin imzalanmasının perspektivləri var. Sadəcə olaraq Ermənistan siyasi iradə nümayiş etdirməlidir və artıq rəsmi olaraq bəyan etdiklərini kağız üzərində həkk etməlidir ki, Qarabağ Azərbaycandır. Azərbaycan hər zaman Pakistanı Kəşmir məsələsində dəstəkləyib, bu dəstək davam edəcəkdir. Bütün beynəlxalq təşkilatlarda biz bu dəstəyi və həmrəliyi nümayiş etdiririk və əlbəttə ki, qarşılıqlı dəstək bizim ölkələri və xalqları daha da yaxınlaşdırır. Azərbaycan xalqı çox gözəl bilir ki, 44 günlük müharibə ərzində kim bizimlə bir yerdə idi? Bu Türkiyə və Pakistan idi. Hər iki ölkə ciddi siyasi dəstək nümayiş etdirdilər müharibə zamanı. Bugün biz bir çox məsələləri müzakirə etdik. İki tərəfli gündəliyimizə daxil olan, eyni zamanda da regional prosesləri, regional təhlükəsizlik məsələsini müzakirə etdik. Bizim irəliyə getməyimizlə bağlı tam aydınlığımız var. Biz razılığa gəldik ki, artıq Azərbaycandan bir neçə nümayəndə heyəti Pakistana səfər edəcəkdir. Biri ticarət və sərmayə məsələsində, növbəti nümayəndə heyəti enerji ilə məşğul olacaq, üçüncüsü isə müdafiə sənayesi sahəsində əməkdaşlığı nəzərdən keçirəcəkdir. Biz eyni zamanda razılığa gəldik ki, ticarətimizin həcmini artırmaq üçün daha ciddi səylər göstərək və biz bu istiqamətdə anlaşma memorandumu imzalayacaq və məhsullar siyahısı üzərində işləyəcəyik ki, həmin siyahı bizim ticarət dövriyyəsimizin artırmasına xidmət edəcəkdir. Əlbəttə ki, enerji sahəsində böyük perspektivlər var, istər ənənəvi enerji, istərsə bərpa olunan enerji sahəsində. Biz eyni zamanda razılığa gəldik ki, biz uçuşların sayını artıracaq şəhərlərimiz arasında, xüsusilə də paytaxtlar arasında uçuşların sayını artıracaq. Bu görüşümüzün, bu səfərin yaxşı nəticəsi olacaqdır. Biz bununla yanaşı təhsil sayəsində böyük potensial görürük. Bugün Azərbaycanda Pakistandan olan 750 tələbə təhsil alır və bu prosesin necə sürətli getdiyini baxsaq, ötən il sadəcə 100 tələbə təhsil alırdı. Yəni biz daha çox Pakistanlı qardaşlarımızı burada görmək istəyirik. Eyni zamanda da Pakistanda təhsil alan azərbaycanlılar da var və bugün onlar müxtəlif sahələrdə təhsil
alıp kaydıp ülkemize töhfelerini verirler. Aynı zamanda biz müdafiə sənayesi sayesinde əməkdaşlıq müzakirə etdik. Artıq qeyd etdiyim kimi bu birgə hərbi təlimlərin sayının artırılması məsələsini müzakirə etdik. Buna ehtiyac var. Çünki dünyada vəziyyət dəyişir. Qeyri-sabitlik nöqtələri artır. Ona görə də güclü hərbi potensial müstəqilliyin və ərazi bütövlüyün qarantıdır. 30 il ərzində bildiyiniz kimi Azərbaycan danışıqlarda iştirak edirdi Ermənistanla. Onlar da heç bir nəticə vermədi və yalnız bizim hərbi gücümüz və Azərbaycan ordusunun ruhu ərazi bütövlüyümüzü bərpa etdi. Bu danışıqlar və ya hər hansı bir vasitəçilik hesabına baş vermədi. Əksinə, həmin bu vasitəçilik səyləri, vəziyyəti dondurulmasına gətirib çıxartmışdı. Biz bununla qəti razı olmadıq. Biz ərazi bütövlüyümüzü bərpa etdik. Torpaqlarımızı döyüş vasitəsilə aldıq və 3000 evladımızı şəhid verərək aldıq. Biz görürük ki, beynəlxalq hüquq selektiv şəkildə tətbiq edilir. BMT Tədqiqatçı Şurasının bəzi qətnamələri icra edilir, digərləri yox. Biz bunu hər kimiz yaxşı bilirik. Ona görə ərazi bütövlüyü, təhlükəsizlik və ölkənin firavanlığı sizin, əlbəttə ki, ölkənin iqtisadi və hərbi gücü ilə bağlıdır. Bütün bu məsələlərdə bizim qarşılıqlı tam anlaşmamız var. Pakistan və Azərbaycan hər zaman çiyin-çiyinə dayanan ölkələr olubdur. Daha mühüm faktordan biri bizim xalqlarımız da öz rəhbərliyinin fikrini bölüşür və Bakının müxtəlif hissələrinə Pakistan bayraqları görə bilərsiniz. Bu, 2-ci Qarabağ müharibəsi dövründə asılmış bayraqlar idi və 2 il yarım bundan öncə müharibə başa çatsa da hələ də bu Pakistan bayraqları dalğalanır. Bu, xalqın münasibətidir və eyni münasibəti də biz Pakistan xalqından görürük. Cənab Başnazir, bir daha sizə təşəkkür edəm səfərə gəldiyinizə görə. Mən hər zaman sizinlə görüşlərimizi məmnunluqla xatırlayıram və biz bütün məsələləri müzakirə edirik. Eyni zamanda Pakistan xalqını da təbrik etmək istəyirəm ki, sizin kimi böyük təcrübə və siyasi baxışlara malik olan insanı hakimiyyətə gətirib və siz ölkənizin inkişafına bağlı olan insansınız və onun müstəqilliyini gücləndirmək üçün səy göstərirsiniz və sizin rəhbərliyiniz altında əminəm ki, Pakistan, qardaş Pakistan xalqı daha da böyük yüksəklərə nailiyyətlər əldə edəcəkdir. Sizə və xalqınıza firavanlıq, xoşbəxtlik və sülh arzu edirəm. Təşəkkür.